Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala Muhammedin ve alihi tahirin. Euzu billahi mineşşeytanirracim. Efereytumul Lat vel Uzza ve Menates salisetel ukhra. Elekumuz zekeru ve lehul unsa. Geçmiş ayeler 18. ayıya kadar Nəcmidə Mi'rac barəsindeydi. Peyğəmbər ki, getdi Mi'raca, Mi'raca gedəndən sonra Allahın böyük nişanələrini görəndən sonra kəşf məqamına, şuhud məqamına çatandan sonra lakin insanlara hidayət eləməlidir. Özü də bu ağır bir məsuliyyət, hidayət məsuliyyəti çox-çox baləcə işlərdə, xurafat işlərlə də bir yerdədir. İnsanlar ki, daşa pərəstiş edirlər, insanlar ki, bir ağaca pərəstiş edirlər, öz düzəltdiyi bir məhsula pərəstiş edirlər, o miracdan yenəcək, bunları bu səviyyədən qaldıracaq yuxarı. Ən ağır məsuliyyətlərdən biri budur. Ki insan o zərvədən yenə aşağıya bu səviyyədə sözlərlə mübahisə eləyə, tabular hidayət olalar. Ona görə söz o zərvədən dəyişilir, sözün o tonu, axarı, o ucalıqdan gəlir bu məsələlərə ki, buyurur, Əfərə əytum, yəni mənə xəbər verin. Siz subutuzu gətirin, əfərə əytum, mənə xəbər verin. Bu ki, üç dana bota siz pərəstiş edirsiniz, Lat, Uzza və Mənat ki, üçüncüsüdür. Aya, ələkumuz zəkəru və ləhul unsa. Bilirsiniz ki, butpərəstlər, o butpərəstliklarında bir məxsus mədəniyyətləri var idi. Ki, o mədəniyyətlər izah olsa, bu ayələr izah olunur. Əvvəla bunlar mələhləri Allahın qızları bilirdilər. Və bu əqidədə mələklərə but düzəldirdilər, müənnəs bir qız kimin but düzəldirdilər. Mələklərə də ki, ibadət edirdilər, onlar mələklərin gözlərini görmürdülər. Bu butlar ki, timsal idi o mələklərə, bu timsallara ibadət edirdilər. Ağaçdan ya daşdan və bu gəlirdilər bu timsala, qeyrəz o ibadət, bir sıra əməllər görürdülər ki, pərəstişdən əlavə ip bağlırdılar, mohumatı, xurafatı, gerilik bir əlamət işlər görürdülər. Onlardan şəfaət istəyirdilər. Həqiqətdə bu timsaldır. O, ona ki timsaldır, ondan şəfaət istəyirdilər. Şəfaəti də burada dırnaqarası irzah edeyim. Butpərəstlər qiyaməti inanmırdılar ki, bunlar şəfaət istəsinlər, yəni qiyamətdə bunlar nəcat tapsınlar, oddan nəcat tapsınlar. Çünki butpərəstlikdə qiyamət yoxdur, cəhənnəm, cənnət yoxdur. O ayələr ki, butpərəstlərlə Allah-u Mutal orada mübahisə eləyir, onlar gəlirlər Peyğəmbərə, buyururlar bu sümük nəcür diriləcəkdir, insanlar çürüdülər nəcür diriləcəklər, tazadan qəbirdən duracaqlar. Bunlar hamısı göstərir ki, butpərəstlikdə qiyamət yox idi. Sən onların əsas əqidələrindən biri bu idi ki, fəqət dünyadır. Şəfaəti dünyada qəbul edirdilər. Deyirlər, bu butlar dünyada bizim işlərimizi həll edərlər, vasitəçi olarlar. Biz güclənərik, qalib gəlirik, rizqimiz çoxalar, şəfa təparıq. Dünya işlərində, ahirət məsələsinə aid deyildi, dünya işlərinə aid idi. Bu neçə əqidə idi ki, bunlar butpərəstliklarında var idilər. Allah-u Teal neçə bu əqidələri, deyir, sizin bu əqidələrin heç biriniz əvvələn dəlil yoxuzdur. Dəlilsiz söz danışırsınız. Bilirsiniz ki,
cahiliyyət iki əlaməti vardı. Bir əlaməti budur ki, elm yerində cuman oturar. Yəni cumanla əqidə düzələr, cumanla fəlsəfə düzələr, cumanla məktəb düzələr, cumanla inam düzələr. İnsan əvəzin ki, elm ilə, sübut ilə, dəlil ilə, istidlal ilə, məntiq ilə əqidə düzəssin, iman düzəssin, cumanla, təvəhhumla, xiyalla, arzu ilə. Bu ki, mənə belə gəlir, belə başa düşürəm, sübutsuz sözləri onun için hoşuna gəlir. Bu cahiliyyətin bir nişanəsidir, bir əlamətidir. Ki, elm aləmində cumanı elm yerində qoymaq, düşüncəni tətil eləmək, əqlin yerinə insan şəhvət və qəzəbini hakim eləyə. O elmi sahədədir, düşüncə sahəsindədir, bu da yaşayış və meyli sahəsindədir. İnsan həm yolu görməlidir, həm yolu getməlidir. Görmək sahəsində, bilmək sahəsində, düşüncə sahəsində cumana qapıla, elmi qoya qırağa, məntiqi, sübutu qoya qırağa və meyli sahəsində, yaşayışda, istiqamət sahəsində, həyat axarında əqli qoya qırağa, şəhvət və qəzəb ilə yaşaya. Pəs cahiliyyətin iki əlaməti var. Bunu birinci əlamət, bu ki sizin tamamı bu əqidələriniz heç biri sübuta söykənmir, heç biri əsasa söykənmir. Bu ki deyirsiniz, mələhlər Allahın qızıdır, sübutuz nədir? Əsələn, mələhlərdə cinsiyyət yoxdur. İnsanın ruhunda da cinsiyyət yoxdur. Qadın və kişilik insanın bədəninə aiddir. İnsanın ruhunda nə qadınlıq var, nə kişilik var. Ona görə kişi hansı həqiqətdən yaranıbdır, haman həqiqətdən də xanım yaranıbdır. Ki, Nisa surəsinin birinci ayəsindədir. Ona görə İslam bərabərlik məsələsindən incə söz deyir. Nəinki qadın kişi ilə bərabərdir. Əslən, xanımın ruhu kişinin ruhu ilə eynidir. Bərabərlik mənası deyil ki, bərabərliğin mənası budur ki, bunlar iki şeydirlər. Lakin bu iki şey ki, bunlar məqamda bərabərdirlər, bunlar dərəcədə bərabərdirlər. O cür deyil, hər ikisi də bir həqiqətdəndir. Əslən, bərabərlik musavat mənası deyil, eyniyyət mənasındadır. Mələhlərdə cinsiyyət yoxdur ki, qadın ola, kişi ola, qız, Allahın qızları ola. Bu bir məsələ. İkinci məsələ, sən Allah qızı yoxdur. Allah ləm yəttəxiz vələdən. Allahın ehtiyacı yoxdur. Ufaq əxz eləmiz. Bu cismi deyə Allah. Təvəllüd biləsindən tapmaz. Anadan olma, ufaq olma. Bu cür şeylər Allah da yoxdur. Mələikə məbud deyirlər. Məbud ancaq Allahdır. Bunlara sizin sübutunuz yoxdur. Mələikə məbuddir. Mələikə müdəbbiratdır. Allah'a işlərin yer üzündə tədbir edirlər, özü də biiznillah. Allaha vasitədirlər aləmdə biiznillah. Özü də Allaha izni ilə asılı olaraq. Bu iki siz bu işlər görürsünüz, mələkləri bud düzətmisiniz, istər mələikə sistemində, ağaçdan, daşdan, ya ayrı sistemdə bunlara pərəstiş edirsiniz, bunlar əsassız bir zatlardır. Bunların məntiqsiz bir zatlardır. Şəfaət bunlara bir addı qoymuşuz bunlara. Bunlar daş nə şəfaət eləyəcək? Bu ağac nə şəfaət eləyəcək? O şəfaət hiç onlar deyirlər. Dünya şəfaəti. Ona görə Quran bu ayələrdə bu məsələləri izah eləyir. Axırda bir umumi qanun deyir. Deyir, cahiliyyətdə niyə yaşayırsınız? Və umumi qanun əcib sözdür. Niyə cahiliyyət qanunları ilə yaşayırsınız? Elmizi qoyub cuman ilə yaşayırsınız. Əqlizi qoyub şəhvət və qəzəb ilə yaşayırsınız. Niyə belənçi bir həyat qurmusunuz? Görməkdə məntiqsizlik və cuman, yaşamaqda əqilsizlik və şəhvət və qəzəb hakimdir sizə. Orada xiyal qüvvəsi ilə, burada şəhvət və qəzəb qüvvəsi ilə. O sizi yendirir əşayə və cahiliyyət dövründə yaşatdırır. Buyurur ki, əfərə əytumullah təvəl uzza, xəbər verirsiniz siz
bu üç tane buddan Lat, Uzza ve Menatçı her üçü de müennesdir. Her üçü de kadın cinsine mensub olan buddir. Alekumu zekaru ve lehul unsa. Axı, burada mübahisə yoluyla Allah istəyir onları qanı eləsin. Bunlar öz həyatlarında oğlan uşaqlarından xoşları gələrdi, qız uşaqlarından yox. Və bu mədəniyyətlə yaşayardılar. Deyir, siz nə cür olur? Bancı bizim nəzərimizdə oğlan qızın fərqi yoxdur insanın oğladında. Hər ikisi Allahın nemətidir, hər ikisi Allahın insana bəxş elədiyi nemətdir. Amma sizinki mədəniyyətinizdə fərqlənirdi. Nə cür olur belə bölürsüz? Qızları Allaha verirsiniz, batil sözdür. Allahın qızı yoxdur, mələikə qız deyirlər. Lakin sizin bu bölməzə də təəccüblü bölmədi. İnsan vaxtı məntiqə söykənmədi, sözləri də bir-birindən tutmaz. Buna deyirlər, təzaddlı təfəkkür. Bir sahədə bir söz deyər, başqa sahədə bir başqa söz deyər, onlar bir-birindən uyğun deyil. Məktəb düzəldənməz sözündən. Çünki sözləri ayrı-ayrı sözlərdir. Müxtəlif cəzirələrdir. İnsanlar bəzən təfəkkürləri bir-birinə bağlıdır. Buna deyirlər məktəb. İslam dini məktəbdir. İslam dininin əqidəsi iqtisada bağlıdır. İqtisadı əxlaqa bağlıdır. Əxlaqı əmələ bağlıdır. Və bunlar hamısı bir-birinə bağlı bir təfəkkürlərdir. Bir-birindən nəticə alınmış ki, əsası tohiddir, alınıb məktəbdir. Amma insan cümani ilə təfəkkür düzəssə, müxtəlif sahədə bir-birinə uyğun olmayan sözlər də danışar ki, heç bir-birindən tutmur. O, bundan ziddiyyət təşkil edir o təfəkkür, eyni halda ikisinə də etiqadı vardır. O əqidə bundan tutmur, amma bu sahədə bunu deyir, o sahədə onu deyir. Deyir, siz nə cür olur? Gələndə qız-oğlan məsələsində oğlanı üstün tutursuz, qızı əsih tutursuz, eyni halda ki, bu düz söz deyil. Lakin gələndə bölməğa Allaha mələkləri, Allahın qızı bilirsiniz, özünüzə oğlanları nisbət verirsiniz. Ələkumuz zəkəru və ləhul unsa, aya sizin üçündür ərkək cins və qadın cins Allah üçündür, ki, bunların etiqadına görə, telkə ezən qismətun ziza, bu, naadilana sizin dediğinizi əsasında qismətdir. Siz zalimcəsinə bölürsünüz öz dediğinizə görə. Bizim dediğimizə görə nə qadın, nə kişi, heç bir-birindən fərqi yoxdur. Qız oğlan Allahın nemətidir. Bir sıra qızlar var, olurlar Məryəm-i Müqəddəs, Fatimə-i Zəhra, bir sıra oğlanlar olurlar Əbu Ləhəb və əksinə bir sıra Məryəm olur. Tamamı möminlərə Allah deyir, zərəbəllah məsələn. Misal vurur bütün möminlərə ulgudur. Bir sıra insanlar da olur Əbu Ləhəb kimin, başqa bir kişilər kimin. Ona görə kəmal və mənəviyyət sahəsində cinsiyyət nə şərtidir, nə maniyidir. İnsan əs-sadiqin və sadiqat və sabirin və sabirat. Quran bəzən bu təkidlərlə eyni halda ki, bu cür iki kəlmə gətirməsəydi də hər iki cinsə də aid ola bilərdi. Bu təkidlərlə istəyir o cahiliyyətin baxışını vırsın. Deyirsiniz ki, beləsiniz və nə cür böləndə Allaha əsciyi verirsiniz öz baxışınızda? Əscikdə ya öz baxışınızda? Bu zalimana bölmədi, bu zülm əsasında bölmədi. Əlavə siz ki, etiqadınız var, bunlar şəfaətçidirlər, hanı dəlilüz? Niyə dəlilsiz danışırsınız? İn hiyə illə əsmaun səmməytumuha əntum və abaukum. Bu bir sıra addardır siz qoymuşsunuz, siz və atababalarınız bu addarı qoyubdur. Yəni siz indi mərifət şinaslığınızda bir problemi var. İnsan bəzən əqidəsi düz deyil. Bəzən əqidə tapmağının yolu düz deyil. Əqidə düz deyil, butpərəstlik. Butpərəstlik əqidəsi düz deyil. Subutsuz sözdür, dəlilsiz sözdür. Buna deyirlər, əqidə düz olmamağı. İkinci məsələdə ki, Quran bəzən bunu vurgulur, deyir, siz əslən həqiqət tapmaq yolunuz düz deyil, mərifət şinaslığınız düz deyil.
ne hakikat meselesidir. Bu yolunla hakikat tapmazlar. Bu için ata baba çün belə deyir, biz de belə deyək, bu yol düz yol değil hakikati tapmağa. İnsan vaxtı istəyir hakikat tapsın, aql ilə tapmalıdır, subutla, məntiq ilə tapmalıdır. Nəinki təqlid eləməlidir, çur-çurana onunla hakikat tapmalıdır. Bunu siz və sizin ata babalarınız ad qoyub buna. Bu, ma anzəlallah biha min sultanin. Allah buna bir dəlili sizə gətirməyib. Sizin dəliliniz yoxdur bu içi. Bunlar şəfaətçidirlər dünyada. Bunlar işlərizi həll eləyirlər. Ona görə bu botlara pərəstiş edirsiniz. Sizin iki dana müşkülünüz var və cahiliyyət yaşayışında bu iki müşkülü vardır. İn yəttəbəunə illə zən tabi olmurlar onlar məcər cümana. Elmi qoyurlar qırağa, cümana tabi olurlar bu düşüncə sahəsində və ma təhvəl ənfus. Bu o cürəklə istəyir. Bu da yaşayış sahəsində. Ağlı qoyurlar kənara, şəhvət və qəzəb ilə yaşayırlar. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.